Pərviz, təbriklər. Ne kadar çetin idi lisensiya kazanmak? Yani bu hayatta yüngül heç ne olmur. Bildiğinizə görə 20 nəfərdən 2 nəfər olimpiyadaya düşür. Yani mənim üçün böyük fəxr edirəm ki, Ukrayna mənim evim olsa da ki, Azərbaycan mənim doğma evimdir. Yani burada bu medalı kazanmağa çok şad oldum. Yani güləşdir. Güləşdən çıxandan sonra biz dostuq. Bir kardeş kimi, bir dost kimi. Yani bu bizim işimizdir. Yani mən əlimdən nə gəlir? Mən bir dəfə olimpiyada Tokyo'da çiftli olmuşam. İndi Parijin arzusuna görə bugünkü gün belə yüzümdən travma alıram, qulağımdan alıram travma. Yani mənim üçün qalama Cəfərov durdu, ayrısı durdu. Yani mən belə şeyə baxmıram. Mən güləşdir, bu mənim işimdir. Mən istəyirəm, mənim familiyam, nəsib o familiyası tarixlərdə qalsın. Ona görə əlimdən nə gəlir, onu deyirəm udmaq üçün. Yani bildiğinizə görə mənim üçün biraz çətin gəlirdi. Yani Azərbaycana gedirəm, burada bütün publika, burada mənim dostlarım, qardaşlarım, burada Alek Andreyeviç Krapivin var. Xuardan baxırdı. Yani o əlindən nə gəlir, həmiş kömək edir, onu da yani xatırlamaq istəyirəm. Yani çətindir ki, yani evdir, uduzmaq olmaz. Amma şükür Allaha, birinci günə şükür ki, yani əli boş yox, lisensiyanı evimə qaydıram. Belə deyək də, finalı götürəndə, həsrəti qoyuram qırağa, ümumi götürəndə, finalda kimlə güləşmək istəyirdim? Yani mən fərqsizdir. Yani kim oldu, oldu. Yani qalağımda deyirləri, Ukraynalı söz var, soyunu, soyunu da o gün istəyir. Bu mənim üçün, yani kim durdu qalağıma, hərimlə nə gəlir, eləyirəm ki, yani udumu. Yani belə, yani fərq qoymuram. O olimpiyada üçün, yani hamısı da başlı bir uğra öndə deyənə, yani hamıyla çətin güləşmək. İndi sözün düzü mən 3-4 yarışdır yaxşı güləşirəm, onu təbii görmürəm çox da. Yani çox arzusunda da öyləm, yani revanş, amma axırıncı illər mən öz güləşimlə onu burada qabağa keçmişəm. Amma cənə də deyirəm, qabağıma çıxsa, hərimlə nə gəlir, onu eləyəm ki, udmaq üçün.